Hoş gördük. Değerli Azad Söz izleyiciləri, 16 noyabr 2022-ci il tarixdə verilişimizə başlayırıq. Azad Söz'ün bugün qonağı Milli Şuranın sədri, hörmətli Profesör Cəmil Həsənlidir. Cəmil bəy, salam edirəm sizə. Hoş gördük. Fransa Senatı Azərbaycana qarşı qətnamə qəbul edibdi. Bir neçə müddəa var və Azərbaycan parlamenti bugünləri toplaşıb. Azərbaycanın deputatları da Fransaya qarşı qərar qəbul ediblər. Hətta Fransaya sanksiya tətbiq olunmasını tələb edən deputatlar da var. Ümumiyyətlə, Azərbaycan niyə bu hala düşdü? Xarici siyasəti niyə bu vəziyyətdədir ki? Həm ətrafdakı qonşularla düşmənçilik vəziyyətində gəlib çıxıbdır. Bu, ümumiyyətlə, regionun Azərbaycanın bədbəxtçiliyinə mi işarədir, yoxsa uğursuz siyasətinə mi? İlham Əliyevin apardığı siyasət. Eləcə də yeni Azərbaycan partiyasından İlham Əliyev imtina mı edibdi, bu mövzunda danışacaq. Azərbaycan hakimiyyətində ikitirəlik mi yaranıbdı və s. mövzuları bugünləri yaxın yarım saat müddətində danışacaq. İzləyicilərdən xahiş edirəm ki, yayımı bəyənin, paylaşın, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Cəmil bəy bir müddət idi ki, bizim efirdə canlı qonaq deyildi. Ümumiyyətlə, az-az efirlərimi canlı təşkil edirəm və qonaqlarım olur və Cəmil bəy efirimdə sizi yenidən görməkdən şadam. Mən də həmçinin. Mümkünsə elə bu mövzudan, sənətdən başlayaq, Fransa sənətindən. Niyə bu qərar qəbul olundu? Qərarda başlıca maddə Ermənistan ərazisinə Azərbaycanın hücum etməsi məsələsi idi və sentyabr ayında məhz bu hadisələr baş verdi, sərhəddə gərginlik və şəxsən mən də bu məsələni qınadım ki, sərhəddə bu cür gərginlik yaradılması və Ermənistan dünyada tanınan torpaqlarına Azərbaycan ordusu yeritməsi Azərbaycanın başına sonradan bəla olacaq və dəyəsən o bəla gəlib çatdı, hələlik ilkin bəladır. Buyurun, söz sizə verirəm. Çox təşəkkür edirəm. Birinci, ondan başlayaq ki, bu Fransa senatının qəbul etdiyi qərar, qətnamə heç bir obyektivliyə, heç bir tarixliyə, heç bir mövcud gerçəkliyə söykənmir və bu rədd edilməlidir. Çünki orada qoyulan məsələlər tamamilə bir tərəfli və yalnız bir tərəfin maraqların özündə əks elətdirən bir mövqedir. Azərbaycan torpaqları 30 ilə yaxın işğal altında qaldığı halda nəinki keçmiş Dağlıq Qarabağ, Dağlıq Qarabağın ətrafında 7 rayon işğal altında qaldığı dövrdə və uzun müddət qaldığı dövrdə Fransa nə senatı, nə parlamenti belə bir qərar qəbul etməyibdir. Bilirsən, orada tarixi gerçəkliklərlə ziddiyyət təşkil edən xeyli məqamlar vardı. Məsələn, orada çağırış edilir ki, 9 noyabr üç tərəfli bəyannaməsi yerinə yetirilməlidir. Çox gözəl. Əgər bu yerinə yetirilməlidirsə, həmin o üç tərəfli bəyannamədə erməni hərbi birliklərinin Azərbaycan ərazisini tərk etməsi barədə də bir bənd var. Səhv eləmirəmsə, 4-cü bənddir. Və orada qeyd edilir ki, Rusiya sülməramlılarının daxil olması ilə eyni vaxtda deməli, erməni hərbi bir silahlı birlikləri Azərbaycan ərazisi tərk etməlidir. Bu bənd yerinə yetirilmir və təəssüflər olsun ki, senatın qərarında o bəndlə bağlı bir şey deyilmir. Mədəniyyət abidələri ilə bağlı orada bir narahatçılıq keçirdir və belə təəssürat yaranır ki, Fransa senatı ancaq erməni mədəniyyət abidələri üçün narahatçılıq keçirdir. Amma Azərbaycan mədəniyyət abidələri üçün elə bir narahatlıq nə biz bu ötən 30 il ərzində görmüşük, nə də bu bəyanatda görürük. Məsələn, niyə kilisə mədəniyyət abidəsi ola bilər, amma məscid mədəniyyət abidəsi ola bilməz?
Ve bu iller erzinde işgal olunmuş arazilerde mescitler dağıdılıb, medeniyet evleri dağıdılıb, kitabxanalar dağıdılıb ve qədim demeli Türk Müslüman medeniyeti ile bağlı olan abideler dağıdılıb ve neyin ki abideler dağıdılıb, Tural bəy, eyni zamanda Azerbaycan'ın məsələn Ağdam kimi bir yaşayış məntəqəsi. Bu səmanın altında xarabazarlığa çevrilibdir. Və bugün də həmin mənzərə qalır. Məsələn, o Ağdamda olan məscid, məsələn, o Füzulidə olan məscidlər, Cəbrayildə olan məscidlər, Zəngilan, Qubadlı, Laçın, Kəlbəcər və digər yerlərdə olan müsəlman mədəniyyətinin nümunələri yerlə yeksan edilib, xarabazarlığa çevrilibdir və təəssüflər olsun ki, onlarla bağlı qətnamədə bir şey yoxdur. Və o abidələrin adı çəkilir ki, əvvəla o adı çəkilən abidələr bir mənalı formada ermənilərə məxsus deyil. Bunlar Alban abidələridir. Və vaxtı ilə erməni tarixçiləri özləri yazıblar, bunlar Alban abidələridir. Obyektivlik yoxdur bu müddəalarda. Həm obyektivlik yoxdur, faktların saxtalaşdırılması var. Bəs məsələ niyə bu hala çaldı? Fransiya niyə bu qərarı verdi? Burada erməni pərəst mövqeyi mi var? Ona görə demək. İki-üç məsələni də qeyd edək ki, deməli, orada təklif edilir Arsaxın müstəqilliyinin tanınması barədə. Bu region üçün çox təhlükə vəd edən deməli bəndlərdən biridir və bu Azərbaycanın daxili işlərinə müdaxilə etməkdir. Eyni ermənilər öz müqəddəratlarını təyin ediblər və erməni dövlətini yaradıblar. Orada vurğulanır öz müqəddəratını təyin etmə BMT nizamnaməsinə. Amma məsələ burasındadır ki, BMT-nin nizamnaməsində sərhədlərin toxunulmazlığı və ərazi bütövlüyü prinsipi öz müqəddəratını təyin etmək prinsipindən üstündür. Məsələn, Rusiyada da 5, özü də respublika deyilir. Azərbaycanın tərkibində Dağlıq Qarabağ həmişə Muxtar vilayət hüququnda olub. Ümumiyyətlə, keçmiş SSR-də 8 elə subyekt olubdur. Onun 5-i Rusiya Federasiyasında olub. İkisi, biri Tacikistanda olub, biri Gürcüstanda olub, biri də Azərbaycanda olubdur. Və onlar hansı hüquqlardan istifadə ediblərsə, Dağlıq Qarabağ ermənilər də həmin hüquqlardan istifadə ediblər. Ona görə də bu öz müqəddəratın təyin etmə hüququnu səsləndirəndə dövlətlərin ərazi bütövlüyü və suverenliyi nə də işarə etmək lazımdır ki, hansı ki bundan üstündür. Və məsələ niyə belə gəlib bu yerə çıxdı? Əlbəttə, bunun bir yerli səbəbi var, yerli səbəbi onunla bağlıdır. Yəni, yerli deyəndə mən Fransa tərəfini nəzərdə tuturam da. Fransada kifayət qədər çox sayıda erməni yaşayır, bunlar artıq vətəndaşdırlar, seçicidirlər və hakimiyyətlər bu və ya digər formada bu seçicilərdən asılıdırlar və onların səslərini almağa çalışırlar. Yəni, bu biraz da siyasi qərardır. İkinci, Azərbaycan hakimiyyətinin yer etdiyi yanlış siyasətdir. Bu yanlış siyasət nədən ibarətdir? Məsələn, niyə Azərbaycan hakimiyyəti bütün bunları bilə-bilə Fransa Minsk qrupunun həmsədrlərindən biri olub? Yəni, Fransa o zaman həmsədir ola bilərdi ki, Azərbaycan hökuməti buna razılıq versin. Və Azərbaycan hökuməti buna özü razılıq veribdir. Vaxtı ilə bu həmsədirlər institutu belə idi ki, burada Türkiyə var idi, Rusiya var idi və Amerika Birləşmiş Ştatları var idi. Və ermənilər deməli çalışdılar ki, Türkiyəni buradan çıxarsınlar və nəticə nə alındı? İki erməni tərəfdarı ilə bir neytral qüvvə qaldı və bütün səs vermələrdə faktiki olaraq Azərbaycan, Rusiya və Fransanın deməli
anti-Azərbaycan siyasətinə məruz qalmalı oldu. Digər bir tərəf ondan ibarətdir ki, deməli, Azərbaycan hakim ailənin Fransada təmir eləmədiyi bir yerlər qalmayıb. Məsələn, Louvre təmir olunubdur, ayrı-ayrı kilsələr təmir olunubdur, ayrı-ayrı şəhərlərin o mərkəz city hissəsi deyirlər, onlar təmir olunubdur və bunlar... Bəli? Notre-Dame'la təmirinə pul xərclənilibdir. Bu pul xərclənilibdir, xüsusilə Louvre'un təmirinə böyük pullar xərclənilibdir. Eyni zamanda Fransada böyük mülklər, ailə mülkləri alınıbdır və Fransadan deməli legion ordenləri alınıbdır. Bunu hakim ailənin üzvləri alıblar və bunların nəticəsi niyə yoxdur? Və bu yer edilən siyasət niyə gətirib ona çıxartdı və nə səbəb oldu? Siz o sentyabr döyüşlərini xatırlatdınız. Əlbəttə, sentyabra qədər də Fransa erməni pərəst mövqeyi tuturdu və müxtəlif məsələlərə münasibətdə bunu açıq ifadə etmişdi. Şübhəsiz ki, biz Macronun əgər məlum çıxışına toxunsuq, deməliyik ki, Azərbaycan tərəfi vaxtı ilə onu müəyyən qədər düzgün tərcümə etməmişdilər və ictimaiyyətə doğru olmayan məlumatlar vermişdilər. Amma orada anti-Azərbaycan isteyirkası da var idi. Bunu da gizlətmək lazım deyil. Və bu Azərbaycan hakimiyyətinin Fransiya münasibətdə uzun müddət yer etdiyi o özləri deyirdilər ya, Azərbaycan diplomatiyası Avropanı fəth edir, Azərbaycan diplomatiyası Fransanı fəth edir. Biz onun əks nəticələrini görürük və bu kifayət qədər qorxulu tendensiyadır. Yəni, Fransa kimi Birləşmiş Millətlərin daimi üzvü olan bir ölkənin senatında Arsaxın müstəqilliyinin tanınmasına çağırış edilməsi və orada yaşayan deməli ermənilərin hüquqlarının müdafiəçisi kimi çıxış etməsi bu kifayət qədər bir təhlükəli tendensiyadır. Amma orada bir məsələni biz vurgulamalıyıq ki, bu tövsiyə xarakteri daşıyır. Amma bunun tövsiyə xarakteri daşıması təskinlik vermir ki, bu işi başlı-başına buraxasın. Cəmil bəy, biz siz də sadaladınız Louvre'un təmiri, kilsələrin təmiri, legion ordeni. Bütün bunlar Azərbaycan hökuməti vaxtı ilə Azərbaycan naminə mi bu lobbiçiliyi aparıbdı, Azərbaycanın xeyrinə iş görmək üçün mü? Məsəl üçün, mən tarixlərini nəzər yetirirəm, elə təmirlər olan ərəfələrdə Fransiya Azərbaycan hökumətinin ayırdığı pullar ərəfəsində eyni zamanda Sevil Əliyevanın, məsəl üçün 54 milyonluq mülkləri aşkarlandı. Onların bir neçəsini çəkib göstərmişəm. Mən efir vasitəsilə də adreslərini, sənədlərini də göstərmişəm. Və həm prezident ailəsinin özlərinin mülklər alması eyni ərəfələrə düşübdür. Bunlar Azərbaycan üçün lobbiçilik aparıblar, yoxsa orada çikli pul yuma əməliyyatları, daş pullar əldə etmək, yəni binalar almaq üçün mü, Fransa göz yumsun, yoxsa bunlar üçün mü, yoxsa mən bilmirəm, üçüncü bir variant da var. Əlbəttə, təsvər olsun ki, bu ailənin həmin qeyd elədiyiniz əməlləri, yəni bu mülklər alınması, pulların yerləşdirilməsi, çirkli pulların yuyulması, ailə mülklərinin alınması yalnız Fransada deyil, Avropanın Fransaya bənzər bütün ölkələrində ailənin zənginləşməsinə və bəzi dediyimiz o təmirat işlərinə xərclənən vəsaitlər də ailənin cüya belə bir müasir, modern kimi özün Avropaya təqdim edilməsinə xidmət edir. Məsələn, Azərbaycanda elə məktəblər var ki, onun adı yalnız məktəbdir və orada 21-ci əsrdə o mal tövləsinə bənzər tikililərdə dərs keçmək
böyük riskli və cinayətdir. Yəni bu adamlar öz ölkəsinin əhalisi içərisində modernləşdirmək istəmirlər, normal bir imic yaratmaq istəmirlər. Amma bu korrupsiya vəsaitlərin, büdcə vəsaitlərin bu işlərə xərcləmək üçün özləri haqqında belə bir mədəni, müasir, xeyirxah işlərlə məşğul olan bir hakimiyyət kimi əfkari ümumiyyənin qarşısında fikirlər formalaşdırırlar və şübhəsiz ki, bunlar hamısı yanlış siyasətin, korrupsiyanın deməli imic formalaşmasına xərclənməsinin və eyni zamanda nəticəsinin olmasının olmadığı göz qabağındadır və bu günləri biz həmin o yanlış siyasətin meyvələrin dəririk. Məsələn, bir mədəniyyət mərkəzi alıblar, lap o Yelisey çölünün yaxınlığında. İndiyə qədər o mədəniyyət mərkəzi nəyə xidmət edibdir və bizim Fransa ilə əlaqələrimizin kökündə nə dayanır? Bizim Fransa ilə əlaqələrimizin kökündə hakim ailəyə məxsus adamların orada yubileylərinin qeyd edilməsi dayanır. Yəni bir təyyarə adamı Bakıdan yığırlar, aparırlar, orada o tədbirləri keçirdirlər. Fransanın siyasi dairələri ilə, senatı ilə, parlamenti ilə, hakimiyyəti ilə və Fransada yerləşən məsələn beynəlxalq qurumlarla, UNESCO kimi beynəlxalq qurumlarla, digərləri ilə ölkənin maraqların müdafiə etmək əvəzinə, ölkənin maraqların qorumaq əvəzinə bunlar orada ailə siyasəti yürüdürlər və onun da nəticələri göz qabağındadır. Azərbaycan dövlət diasporası da səki iş aparır indi. Mən indi məlumatları əldə edirəm ki, diasporadan ayrılan pullar havaya sovrulur və Tacikistandan olan qaçqınları, yəni adamlar yazırlar dəqiq məlumatdır, dönərdə qara işləyən, yəni qeydiyyatsız işləyən Tacikistan vətəndaşlarını Almaniyadan, Belçikadan yığıb Fransaya bir maşından gətiriblər, bir neçə nəfər də özləri və Fransa sənatının qarşısında belə bir biabırçı görüntü, yəni etiraz etməyə gəliblər. Bu qərara qarşı görün hansı qrup və necə. Yəni çal-çağırlı nə oldu Paşinyan musiqisi ilə Fransa sənatının qarşısında Azərbaycan hökuməti tapşırığı ilə Azərbaycan Dövlət Diaspora Komitəsi belə biabırçı etiraz edir. Orada nə tərcümə, nə fransızca çıxışlar, nə plakatlar, nə tutarlı, sübutlu bir görüntülər, nə də insan kütləsi yoxdur. Yəni diaspora pulları da belə xərclənir. Diaspora məsələsi ilə bağlı demək istəyirəm ki, bu komitə olmasaydı, xaricdə yaşayan azərbaycanlılar daha mütəşəkkil olardılar, daha mütəşəkkil qaydada vətəni müdafiə eləyərdilər və yaşadıqları ölkədə ölkənin sosial, ictimai, mənəvi həyatına nüfuz edə bilərdilər. Bəs pulu kim yiyərdi onlar, əgər diaspora komitəsi? Pul yiyəsi çoxlu, yiyən çoxlu komitələr var, nazirliklər var və yəni o pulu kim yemir? Bunlar xaricdə yaşayan azərbaycanlıları, Azərbaycanın ətrafında deyil, hakimiyyətin, hakim ailənin ətrafında birləşdirməyin, necə deyərlər, mücadiləsini edirlər və bu da tamamilə yanlış siyasətdir və eyni zamanda bu siyasətin toruna düşənlərə də mən ancaq təəssüf eləmək istəyirəm ki, adam Azərbaycan hakimiyyətinin təqibləri əlindən qaçıb, gəlib Avropada sığınacaq alıb
və sonra əlindən qaçdığı o hakimiyyətə xidmət eləməyə başlayır. Bu taleyin böyük ironiyasıdır. Bu son dərəcə dəhşətli bir hadisədir. Ona görə o diaspora komitəsinin belə iyrənc, belə necə deyim, belə dəhşətli sizin də göstərdiyiniz o mənzərəni mən gördüm. Bu nədir? Bu ölkənin ələ salınmasıdır da. Yəni niyə o Fransada yaşayan azərbaycanlılar öz qəlblərinin hökmü ilə gedib o Fransa senatının qəbul elədiyi deməli anti-Azərbaycan sənədinə, qətnaməsinə etiraz etməməlidir. Amma haradasa müxtəlif ölkələrdə ehtiyac içərisində olan adamlar bir dönərin müqabilində onlardan Parisi görmək adına onları gətiriblər ki, gəl Parisi görəcəksən. Bunlar bütün işləri belə də indi bilirsən bunlar hər yerdə ölkəni rüsvay etməklə məşğuldurlar. Və bunun diaspora komitəsi də belədir, mədəniyyət nazirliyi də belədir, nə bilim prezident aparatı da belədir. Və deyirsiniz ki, bu niyə belə oldu? Biz məsələn Fransada bu günləri səfir kimdir? Fransa kimi Birləşmiş Millətlərin daimi üzvü olan Avropa siyasətində böyük rolu və önəmi olan bir ölkəyə ilk dəfə xaricə diplomat kimi təcrübəsiz bir adamı ki, səfir təyin edirlər. Onun nəticəsi belə olacaq da. 41 yaşlı bir xanımdır, Abdullayeva səhv edirəmsə, Xarici İşlər Nazirliyində mətbuat katibi. Mən onun əleyhinə deyiləm və mən tanımıram da, bilmirəm o istedadlı adamdır, istedadsız adamdır. Amma bir həqiqət var ki, dünya siyasətində təsiri olan ölkələrdə təcrübəli diplomatlar xidmət etməlidir. Və onlar, məsələn, vaxtı ilə Ramiz Abutalubov kimi uzun müddət Fransada işləmiş, böyük əlaqələri olan bir adamı Parisə səfir təyin etmədilər. Amma bir ingilis dili müəlliməsini təyin elədilər və nəticəsi də belə olur da. Çünki səfirin fəaliyyətindən çox şey asılıdır. Amma mən hesab eləyirəm ki, hazırda baş verən məsələ tək səfirin fəaliyyəti ilə bağlı deyil. Bütövlükdə Azərbaycanın yeritdiyi xarici siyasətinin və Azərbaycan-Fransa münasibətlərinin hansı acınacaqlı vəziyyətdə olmasının nəticəsidir. Təşəkkür edirəm. İzləyicilərdən xahiş edirəm ki, yayımı bəyənin, paylaşın, daha maraqlı mövzulara keçirik indi. Milli Məclis Fransaya qarşı bəyanat qəbul edibdir. Yəni Azərbaycan Milli Məclisi, Azərbaycanlı deputatlar bəyanatda deyilir. Fransa rəsmilərinin Azərbaycanda hər hansı aktivləri aşkar edildiyi təqdirdə onlar dondurulsun və Fransa şirkətlərinin enerji sektorunda Azərbaycan tərəfi ilə əməkdaşlığına yenidən baxılsın. Bu fikirlər bu günləri Azərbaycan Milli Məclisində səsləndirilibdir, bəyanatın tərkib hissəsidir və Milli Məclisin bəyanatında daha sonra qeyd olunub ki, Fransa şirkətlərinin Azərbaycan dövlətinin sifarişləri həyata keçirən hər hansı layihədə iştirakına yol verilməsin. Deyilir, Azərbaycanla Fransa arasında mövcud olan siyasi, iqtisadi münasibətlərə yenidən baxılsın, qoşulmama hərəkatının sədri kimi Fransanın müstəmləkəçilik siyasi insanlıq əleyhinə cinayətləri və hərbi cinayətləri beynəlxalq təşkilat çərçivəsində qaldırılsın, İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində Fransanın İslamofobiya siyasəti gündəliyə çıxarılsın, Türk Dövlətləri Təşkilatları çərçivəsində Fransanın Türkiyəfobiya siyasəti gündəmə çıxarılsın.
Cənab bəy, ən çox mənim diqqətimi çəkən Fransa rəsmilərinin Azərbaycanda hər hansı aktivləri aşkar edildiyi təqdirdə onlar dondurulsun. Yəni bu aktivlər gizlindir. Mən bir şey başa düşmürəm. Yəni aşkar edildiyi təqdirdə ki, ifadəsi var ha. Fransadan kimsə Azərbaycanda gizli bizneslə məşğuldur, ya qara bizneslə məşğuldur, yaxud da ki, qeyri-qanuni bizneslə məşğuldur. Bildiyim qədər belə bir şey ola bilməz və əgər o ifadə Milli Məclis işlədibsə, şübhəsiz ki, Milli Məclisdən gözlənilən ifadədir və onlar belə bir şey edə bilərlər və o... Amma bunun əksini biz görürük axı. Məsələn, Fransa senatı bu qərarı qəbul etsə, o zaman Azərbaycan prezident ailəsindən tutmuş nazir məmurlarının hamısının vay halına. Çünki onların bütün yoldaşları... Orada bir şey var da, bir xox gəlmək məsələsi var. Fransanın Azərbaycandakı aktivlərinin dondurulması, iqtisadi fəaliyyətinin dayandırılması Milli Məclisdən asılı deyil. Ümumiyyətlə, Milli Məclisdən heç nə asılı deyil və Milli Məclis boş bir orqandır, heç bir səlahiyyəti olmayan bir orqandır, xalqın səsinə dayanmayan bir orqandır və ona prezident aparatından nə göstəriş verirlər, onu yerinə yetirirlər. Və bu Milli Məclis, Tural bəy, başa düşmür ki, onların istinad etdiyi o qoşulmayan ölkələr təşkilatı ki var, o beynəlxalq münasibətlərdə heç nəyə yaramır. O vaxtı ilə Josip Broz Tito və Fidel Castro tərəfindən yaradılmış bir təşkilatdır ki, bugün də Maduro ilə İlham Əliyevin ümuduna qalıbdır. Yəni bu təşkilatın bir Avropa ölkəsi o təşkilatın üzvüdür, səhv eləmirəmsə Albaniya olmalıdır. Dəqiq bilmirəm, amma çünki Albaniyada həyat səviyyəsinə görə ən aşağı həyat səviyyəsinə malik bir ölkədir. Amma qalan heç bir Amerika, Avropa ölkələri bu qoşulmayan hərəkatının üzvü deyil. Və ümumiyyətlə Azərbaycanın bu qoşulmayan hərəkatı əlində dəstavuz etməsi tamamilə yanlış bir siyasətdir və bu tez-tez deyirlər, bu 120 ölkə belə gəldi, elə getdi. O 120 ölkənin beynəlxalq münasibətlərdə çəkisi nədən ibarətdir, təsiri nədən ibarətdir və o qoşulmayan hərəkatın qərarlarının təsir gücü nədən ibarətdir. Ona görə də bu biraz... Ölkənin içi üçün biraz cazibədər görsənir ki, İlham Əliyev qoşulmama hərəkatının sədridir, filan bəsməkən. Amma o qoşulmayan hərəkat nədir? Afrikanı əhatə edir, Latin Amerikasının bir sıra ölkələrini əhatə edir, Hindiçində bəzi ölkələri. Yəni, keçmişdə buna bilirsiniz nə deyirdilər? Üçüncü dünya ölkələri. Canan bəy, bəs biz Fransa senatının belə qərar qəbul etməsini görsək, yəni eyni maddələrlə Fransada olan Azərbaycan rəsmilərinin aktivlərinin dondurulması, əmlaklarına əl qoyulması və s. Yəni Fransa senatı və Fransa ümumiyyətlə hökuməti Azərbaycana qarşı sanksiya tətbiq edə bilərmi? Yəni buralara kimi gedib çıxa bilərmi aktivlərin dondurulması? Mənə elə gəlir ki, Milli Məclisin deputatları belə bir fikir irəli sürməklə və yaxud bəyanatda bunu əksilətdirməklə hörmətli prezidentlərinin və prezident ailəsinin Fransada olan mülklərin təhlükə qarşısında qoyublar. Çünki hakim ailənin Fransada kifayət qədər böyük mülkləri var. Düzdür, London qədər deyil, amma orada da az deyil. Yəni elə bacısına tapşırıb ən çox. Biz sadəcə olaraq onu bilirik. Amma biz ayrı nə olduğunu bilmirik axı. Məsələn, vaxtı ilə Fransa səhv eləmirəmsə Anten 2 televiziyası Cash Investigation adlı bir sənədli film çəkmişdi. Orada hakim ailənin Fransa siyasi dairələri ilə
hansı deməli qara əlaqələrinin olduğu o həmin filmdə aydın göstərilir və ümid eləyirəm ki, siz o filmi tapsanız və onu nümayiş elətdirsəniz, bu günləri o çox çox aktual görsənər və bilirsiniz ki, həmin filmlə bağlı Azərbaycan İlham Əliyev filmin deməli yaradıcılarını məhkəməyə verdi. Və məhkəmə onu rədd etdi. Yəni o iddianı qəbul eləmədi. İddianı qəbul eləmək nə deməkdir? O filmdəki söhbət gedirdi ki, onlar açıq mətnlə deyirdi ki, İlham Əliyev avtoritardır, totalitardır, diktatordur. Və bu da məhkəməyə vermişdi ki, bunlar yalandır. Məhkəmə filmin yaradıcı heyətin müdafiə etdi. Və məhkəmə bir daha təsdiq etdi ki, İlham Əliyev avtoritardır, totalitardır və diktatordur. Yəni bunlar istəyirdilər ki, bu filmi çəkənləri cəzalandırsınlar, özləri elə də yaxşı vəziyyətdə qalmadı. Ona görə də mən belə hesab edirəm, daha doğrusu mən belə ehtimal edirəm ki, Londonda açıqlanan bu gizdin mülklər gəlib Parisə də çıxa bilər. Yəni belə bir qarşı durma dərinləşsə, yəqin ki, biz Fransada da bunun şahidi ola bilərik. Axı, necə olur siz yaşamağa yer seçəndə Parisi seçirsiniz. Orden alanda Fransa ordenini alırsınız. Çirkli pullarınızı gizlədəndə Fransadan istifadə edirsiniz. Müxtəlif deməli imic yaratmaqdan ötürü Fransada təmir etmədiyiniz kilisə qalmadı. İndi də bizim ölkəmizin həyatı əhəmiyyətli tarixi bir məsələsində, məsələn, Fransa kimi Birləşmiş Millətlərin Təhlükəsizlik Şurasının daimi üzvü olan bir ölkə bizi Arsaq Respublikasının tanınması ilə hədələyir. Yəni bu kifayət qədər təhlükəli və yaxud da ki, İlham Əliyevin Fransaya münasibətdə yer etdiyi siyasətin iflasıdır. Hətta nəinki iflasıdır, o bizim əleyhimizə çevrilməsidir. Yəni iflasdan da bir qədər o tərəfədir. İzləyicilərdən xahiş edirəm, yayımı bəyənin, yeni qoşulanlar. Mən indi 54 milyon dəyərində hələ bilinən Azərbaycan Prezidenti İlham Əliyevin bacısı Sevil Əliyevanın bir neçə mülkünün həm Parisdə, həm də Fransanın cənubunda turizm bir şəhərində olan mülkünün siyahısını təqdim edəcəm. Onların üçünü çəkmişəm mən, göstərmişəm mən. Baxın, məsəl üçün Sevil Əliyeva və övladları Zərifə Əliyeva, Ciraf Əliyev, Azər Əliyevin adlarına olan SCI Madam Qaribaldi şirkəti adına alınıbdır. Parisin birinci rayonunda 15 Rue des Halles Le Bon Export Comptable. Əvvəlki adresi isə 23 Rue de Racro, Parisin 10-cu rayonunda olubdur bu. Digər biri Parisin 8-ci rayonunun Avenue Montagne 51 ünvanındadır. Bu isə şirkətin adı SCI Jolis Harrisons şirkətinin adına alınıbdır. Digər bir şirkətin adı SCI Chatsley. Bu isə Parisin 8-ci rayonu Avenue Montagne 53 ünvanındadır. Eləcə də şirkətin adı SCI Du Taurayo adındadır. Parisin 16-cı rayonu 33 Rue de la Faisandarie. Mən o rayonda yaşamışam, Tural bəy. Parisin çox mərkəzi hissələrindən biridir. Frans deyitəli metrosunun ətrafıdır.
və oradan piyada Panteona hardasa bir 10-12 dəqiqəlik yoldur. Aha, bu həmin yerdə mənim bir söhbət hansı mülkdən gedir? Çox bahalı bir mülkdür. Mən de sizə o mülkdən çəkilişimi göstərim, videonu da göstərim. Çox izləyicilərimiz izləyib onu, bir xeyli hissəsi. Bax, söhbət. Özü isə biz keçirək az maşına edilmiş Azərbaycanlılar. Paris'dəyəm. Paris'in 16. rayonu Rue de la Faussanderie küçəsi 33 ünvanında yerləşən bu dəbdəbəli 11,5 milyon avroya alınmış malikanənin qarşısındayım. Bu malikanə Azərbaycan prezidenti İlham Əliyevin bacısı Sevil Əliyevəyə məxsusdur və Fransa'da yerleşen mülklerinden sadece biriydi. Bunu ben demirəm, bunu sənədlər, sübutlar ve eyni zamanda Fransa mediası deyir. Sizden uğurluyorlar pulları, prezident ailesi. Ha, özür dilerim. İndi çıxış yolu belədir ki. Fransa sənədli sübutu var Fransa mediasında. Mələk hakim ailə Fransa'daki etiraz əlaməti olarak Fransa'daki mülklerinden imtina eləsin də. Bəli. Mən digər bir mövzuya keçmək istəyirəm. Azərbaycanın tam mərkəzinə, prezident aparatına və Azərbaycan hakimiyyətinə, Yeni Azərbaycan Partiyasına. Sizin bununla bağlı da bir yazınız olmuşdu. Yeni Azərbaycan Partiyasının yaradılmasının 30 illiyinə həsr edilmiş bir Elmlər Akademiyasında konferans barəsində yazı yazmışdınız. Mən ümumiyyətlə Yeni Azərbaycan Partiyasının hazırki fəaliyyətinə toxunmaq istəyirəm, fikrinizi öyrənmək istəyirəm. Yeni Azərbaycan Partiyasının rəhbəri, başçısı İlham Əliyevdir. Muavini isə onun Mehriban Əliyevadır, həyat yoldaşı. Mən İlham Əliyevin sanki Yeni Azərbaycan Partiyasının imtina etdiyini görürəm. Yəni, rəsmi olaraq qalsa da görüntülərdə yoxdur, tədbirlərində iştirak etmir. Dilinə bir dəfə Yeni Azərbaycan Partiyası gətirmir. Dilinə bir dəfə bizim partiya, bizim siyasi kurs Yeni Azərbaycan Partiyası gətirmir. Adətən biz görürük Siyavuş Novruzov və s. bu kimi köhnədən qalmış deputatlar, YAP həvəskarları və eyni zamanda da təbii ki YAP-ın sosial şəbəkələrdəki trolları. Amma pul yeməyə dəysən YAP üzvlərini yox, artıq pul yeməyə yeni komandası, Paşa evlərin, Paşa Holding'in yetirmələri, yəni onlara pul yemək verilir. YAP-çıları isə sadəcə figur heykəl kimi saxlayırlar. YAP indi nə gün nədir? İstəyirəm ki, Cəmil bəy, buna da bir toxunasınız. Ölkə nə gündədirsə, YAP da o gündədir. Yəni, ölkənin idarə edilməsində YAP-ı ilə böyük ehtiyac yoxdur və görürsünüz ki, nə İlham Əliyev, nə də Mehriban Əliyevaya YAP-a elə də böyük belə də ehtiyac duymurlar və sadəcə olaraq YAP olara dəstək verən bir siyasi qurum kimi lazımdır və bir dəfə YAP-ın deməli funksionerlərindən, partiya funksionerlərindən biri çox maraqlı bir ifadə işlətdi. YAP, YAP deyəndə, YAP hakimiyyəti zadı deyəndə belə etiraz əlaməti olaraq dedi, axı bizim nə hakimiyyətimiz var? Biz YAP olaraq hakimiyyətin zəncirli köpəkləriyik. Nə bizə o qədər az yemək vermirlər ki, acımızdan öləyik, nə də o qədər çox yemək vermirlər ki, belə bizim öhdəmizdən gələ bilməsinlər. Yəni, bizə görüntü üçün saxlayırlar siyasi bir qurum kimi. Bax, diqqət yetir, son bir neçə ildə bu əvvəlki Milli Təhlükəsizlik Nazirliyi və Milli Dövlət Təhlükəsizlik Xidməti əməliyyatlar keçirdib də, adamlar tutubdur, nazirliklərdə də olub, icra deməli orqanlarında da olubdur. Axı, bunların hamısı Yeni Azərbaycan Partiyasının üzvləridir. Yeni Azərbaycan Partiyası bunların hansına münasibət bildiribdir və yer gəlmişkən deyim ki, yalnız üzvləri deyil, bunların böyük əksəriyyəti Yeni Azərbaycan Partiyasının siyasi şurasının üzvləri olubdur. Və o milyonları mənimsəyən, evindən, kabinetindən milyonlar çıxan, ondan sonra büdcə vəsaitlərin basıb yiyən,
deməli hamısı Yeni Azərbaycan Partiyasının üzvləridir və yəni bu qədər geniş korrupsiyalaşmış və rüşvətin içərisinə batmış bir partiya cəmiyyətdə artıq parazitləşmiş partiya funksiyasını yerinə yetirir. Və bu günləri düzün deyim ki, o yaxın Komünist Partiyasından yalnız bir fərqi var ki, Komünist Partiyası daha təmiz idi yapılan mübahisədə. Məsələn, Komünist Partiyasında bu qədər korrupsiya yox idi, bu qədər rüşvət yox idi, bu qədər oğurluq yox idi. Və bu günləri təxminən bu vəziyyətdədir. Məsələn, ən dəhşətlisi bilirsiniz nədir? Siz o nümunə göstərdiniz, Tural bəy, akademiyada. Akademiyanın prezidenti deyir 13-cü ildə yaxın 8 təşkilatı var idi. İndi isə faktiki olaraq akademiyanın bütün qurumlarında yaxın özəlləri var. Birincisi, bu adam başa düşmür ki, ümumiyyətlə qanun yaxın və digər siyasi partiyaların elm və təhsil müəssisələrində olmasını qadağan edir. Yəni, məktəblərdə, universitetlərdə, institutlarda, akademiyada, onun sahə institutlarında bu qanunla qadağan olunur bu. Bu qeyri-qanunudur. Adam bunun qeyri-qanunu olduğunu başa düşmür. Və fəxrlə deyir ki, bu günləri yaxın fəaliyyətində akademiklər, akademiyanın müxbir üzvləri, professorlar iştirak edir. O akademikin vaxtı varsa gedib elmlə məşğul olsun. Avara-avara işlə məşğul olmasın. YAP funksionerlər təşkilatıdır. Ora tutalım deyə işsiz, gücsüz, ondan sonra cəmiyyətdə öz yerini tapa bilməyən adamlar, trollar daxil ola bilərlər. Bunlar akademiya kimi bir yeri trollaşdırıblar. Yəni, faktiki olaraq akademiya yapın bir zat təşkilatına çevrilibdir. 56 təşkilatlarına çevrilibdir. Halbuki akademiya vaxtı ilə sovet qaydaları çərçivəsində belə Komünist Partiyasının 56 təşkilatı deyildi. Məsələn, Sovet İttifaqında birinci katib, yəni Sovet İttifaqı Komünist Partiyasının birinci katibi akademiyaya üzv seçilmək istəmişdi Nikita Xruşov. Akademiklər ona səs verməmişdilər. Yəni, akademiyanın belə bir nüfuzu, belə bir sifəti olubdu və bu günləri İsa Həbib Bəyli deyir ki, bütün akademiklər yaxın işində fəal iştirak edirlər. O akademiklər elmin tərəqqisi üçün çalışmalı və fəal iştirak etməlidirlər. Yəni, əgər o elmi titulları daşıyan adamlardan kimsə özündə cəsarət tapıb, o yaxın iclasına gəlməyə etiraz eləmirsə, ondan düzün deyim ki, elə bir elmi nəticələr də gözləməyin mənası yoxdur. Təşəkkür edirəm. Elə bu YAP funksionerlərindən, YAP hakimiyyətinin üzvlərindən, dəmiriyən nazir kimi tutul qazanıb, qumarxanalar Azərbaycanda işlədən, söhbət Cavid Qurbanovdan gedir, əvvəl Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri idi, indi Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin mavini olubdur. Bunun səs yazısını yaydıq biz. Səs yazısı, səs danışdığı şəxs, akordun keçmiş sahibi olub, bir yerdə əvvəllər iş görüblər, pul qazanıblar, yəni bu dövlət məmuru, naziri pul qazanır, iş, yəni biznes qurur, bu ayrı bir temadır. Səs yazısı yazdı, bilmirəm, Cəmil bəy, qulaq astınız mı o səs yazısını? Yox, təəssüf ki, rastıma çıxmayıb. Təəssüf edirəm, çünki artıq bir milyona yaxın insan baxıb. TikTokda 600 min TikTokda. Çox geniş yayılıb. Baxaram. Ama bilirsiniz, bu məsələni şəxslərə bağlamaq zadı var ya. Burada hakimiyyət bütövlükdə bu korrupsiyanın içərisindədir.
Bütün yüksək vəzifəli şəxslərlə İlham Əliyev korrupsiya ortaqlığı var. Yəni, bütün vəzifəli şəxslər faktiki olaraq hakim ailənin menedjeri funksiyasını yerinə yetirir. Azərbaycanda gizlin korrupsiya yoxdur, gizlin rüşvət yoxdur. Bunlar hamısı preskuranta qədər müəyyən olunmuş idarəçilik sistemidir. Və bu idarəçilik sisteminin başında da İlham Əliyev dayanır, onun ailə üzvləri dayanır. Cavid Qurbanov deyir ki, bəs İlham Əliyev dedim ki, yəni bu ətrafındakı nazirlər və sairlər hamısı səni alladır, hamısı köpa basırlar. Bir səs yazısını qulaq asaq. Bir dəqiqəlikdir, buna qulaq asıblar. Bəli. Ayın ikisi də 23-23 dedim, getdim bəlləri, buramırdı mən dedim, mən işləmə lazım. İşləməyin keyfi pozunu var. Ləzzəti gedib. İşləməyin ləzzəti gedib. İşləməyin ləzzəti getdi. Bir bu məsələyə İndi toxunarsız zəhmət olmasa, zamanımız da az qalıbdır. Yəni, Cavid Qurbanov deyir, işləməyin ləzzəti gedibdir. Digər bir məsələ isə daha... Sonlar dəyişir. Hər şey dəyişdi. Düzünü vermək istəyirsən, belə ki, o... Mən bu, sən ki, başladın işte, onu da özüm öldürdüm ki, ədə tifən, mənə bunu belələ, mənə eləmə, mənə sözümə baxmadım. Yalnız da deyib, biri bir tərəfdə deyirdi ki, Burada İlham Əliyev, yəni bu Cavid Qurbanovun dediyinə belə çıxır ki, İlham Əliyev deyir ki, Cavid Qurbanova, bəs mənə belə deyirlər, elə deyirlər, yəni digərləri. Cavid Qurbanov da deyir ki, yalan deyirlər, yəni İlham Əliyevə deyilmiş ki, yalan deyirlər, hamı yalandan köpa basırlar, məsələn. İlham Əliyevə ətrafındakılar köpa basırlar mı? Həm buna münasibət bildirin. Valla, mən axı bunu hardan bilim, ay Tural bəy, mən İlham Əliyevlə ətrafının söhbətində olmamışam, onların nə dediyim bilmirəm və hesabatlarım bilmirəm. Mən ancaq onu bilirəm ki, İlham Əliyev kalkulyatorlu prezidentdir və hamı ilə kalkulyator üzərindən rəftar edir. Bax, o məsələn, rabitə işi var idi. Digər o icra başçıları, həbs olan icra başçıları var idi. Digər, deməli, MTN işi var idi. Ən böyük MTN işi var idi da. Ya Beynəlxalq Bankla bağlı məsələ var idi. Bir dəfə Beynəlxalq Bankın məhkəməsində, Cahangirin məhkəməsində belə bir məsələ ortaya çıxdı ki, bu Maliyyə Nazirliyi açıqlama verdi ki, nə bilim, neçə milyard vəsait oğurlanıb. Onda Cahangir bir balaca özündə cəsarət tapdı. Dedi, onda o Maliyyə Nazirliyi elan eləsin ki, o vəsaitləri də kim oğurlayıb da? Yəni, 10-11 milyard vəsaiti bir təşkilatın rəhbəri mənimsəyə bilməz. Bu mümkün deyil. Və niyə o Beynəlxalq Bankdan oğurlanmış vəsait dövlət büdcəsinin hesabına ödənildi? Çünki bunlar hamısı azaldı, nə bilim, Beynəlxalq Bankdı, Vergi Nazirliyidi, SOKAR'dı, İqtisadiyyat Nazirliyidir, Kömrüyüdür, o birisidir, bu birisidir. Bunlar hamısı hakim ailənin korrupsiya şəbəkəsidir. Məsələn, əgər bir ölkənin Mədəniyyət Nazirliyində korrupsiya varsa, bir ölkənin Mədəniyyət Nazirliyinin rəhbərliyində olan adamlar
mədəniyyət üçün ayrılmış vəsaitləri mənimsəyirlərsə, musiqi məktəblərindən aylıqlar alırsa, daha ayrı təşkilatlar var da nə danışmaq olar. Bu ölkədə, Tural bəy, Azərbaycanda korrupsiyadan kənar həyat sahəsi yoxdur. Bu istəyir nə bilim dəmir yolu olsun, istəyir təyyarəsi olsun, istəyir nefti olsun, zadı olsun, nə deyir, kömrü görmürdün Mehdiyev necə yeşə-yeşə danışırdı ki, kim bir dənə məndə korrupsiya faktı tapsa, nə bilim, səhərsi istifa verərəm. Nə oldu? Yəni o təşkilat ki, başdan əvvəl korrupsiyanın içərisindədir. Yəni İlham Əliyevin idarə etdiyi hökumətdə, hakimiyyətdə korrupsiyadan kənar heç nə yoxdur. Təşəkkür edirəm Cəmil bəy. Sizin qeyd etdiyiniz Cahangir Hacıyevin həyat yoldaşından qapısını döyərək onun həyat yoldaşının həbs olunmasının səbəbini İlham Əliyevlə ortaqlığı, nə qədər pul atıb, bu barədə Zamirə Hacıyevanın özündən qapısını döyərək soruşmuşam. Sabahları 17 noyabr tarixində o videonu Azad Sözün Efirində izləyə bilərsiniz. Dəyərli izləyicilər. Təşəkkür edirəm. Cənab bəy, təşəkkür edirəm vaxt ayırdınız. Maraqlı söhbətə görə minnətdaram sizə. Çox sağ olun. Təşəkkür edirəm. Dəyərli izləyicilər, yayımdan çıxmadan öncə xahiş edirəm ki, yayımı bəyənin, paylaşın, daha sonra yayımdan çıxın ki, sizdən sonra bu videonu daha çox insan izləsin. Salamat kalın.